Presa. Matbaa'dan. Azərbaycan vətəndaşı deyil bu. Biz qulaq asan yoxdur. Bu iş alım aldan gedir. Bir nəfər yoxdur, bir nəfər insan. Hanım prezidentin var, onun xanımı Mehriban var. Yəni, necə bir şey istəyir? Onlar bir şey istəyir. Nəzirin yanmaz istəyir.
Yok, ne yok salayakta? Salayakta şahs var naziri burada evvel eyleyen. Yerdin ki yer buradadır. Mavini var, gelsin mavini. Durup dur var. Bir dakika su getirin de su getirin. Buraya gönderin. Burada su var. Başından getirin. Lezzet aparatları getirin. Su verin. Su verin lan oradan. Su verin şahsı. Su verin. Halim ne daha? Su verin. Tez olun. Gelin harici vatandaşına gel. Bir dakika fark ediyorum oğlum. Hadi su getir polise. Hadi su. Biraz su getir. Biraz su. Verdi. Kapı kendini yardım. Bir nəfər yoxdur oradan çağırasınız. Hamsi, sizə stol da verin, burada otursun. Bir dənə stol verin, yerdədir də, yerdədən oradan stol verin. Aynen, xidmət eləyir. Azərbaycana xidmət eləmir, əhaliyə xidmət eləmir bura. Mən mətbuat istəyirəm. Bəli, icazəm var. Bəli, icazəm var. Mətbuat müstəqildir, çəkə bilər. Bəs onlar niyə belə eləyir?
Niye bırakılmış? Kardeş benim mətbuat işliyem. 163. maddədə qeyd olunub bu. Sən mənim qarşımı kəsən ölmərsən. İşləvi informasiya vasitələri haqqında qanun var. Maddə 8. Onu siz verməmişsiniz. Siz öz işi mani olmayın. Mani olmayın zəhmət olmasa. Qabul deyirlər bunlar. Çək özün bilərsən. Gəl xan adına şəxsiyyət edirəm. Qızı yenə vurub yatıstırmayın. Xahiş edirəm. O baxın, baxın vəziyyətə. Oy oy lahi. Olmaz yaxınlaşmaq. Siz məni tutabilməksiniz. Çək sənlə çək. Sənlə çək. Sənlə çək. Mən kömək eləyəm. Bəs niyə qıza kömək eləmirsiniz? Necə mənim qabağımı niyə tutursunuz siz? Təcili yazmışam. Mən sizə şikayət qaldıraram. Sizə şikayət qaldıraram. Təcili yazdım niyə çağırmırsınız? Mən qarşımı niyə çağırırsınız? Bəli mənim qabağımı niyə tutursunuz? Yox, xahiş eləmə. Xahiş eləyənməsən. Rəsmi sənət təsdiq. Rəsmi sənət mən informasiya agentliyinin təsdiqi. Vəsiqəmdə üstündədir. Baxa bilərsiniz. Qarşımı kəsə bilməzsiniz. Mənim qarşımı heç kim kəsə bilməyəcək. Təcili yardım niyə göndərmirsiniz ki? Niyə göndərmirsiniz müəllim? Siz niyə göndərmirsiniz? Göndərin də. Xanım, yox bir icazəniz yoxdur girməyə içəri. Bizim işimizdir. Bizim işimizdir. Xəstə, biz onu çəkməliyik. Kameri həll edək. Necə başa düşürəm? Xahiş edirəm. Biz də sizdə. Xahiş edirəm kömək. Mən gözə başa düşürəm. Gözə başa düşürəm. Gözə başa düşürəm. Ya bu tamam çoxdan ki. Ya mən sizə Nəyə də pis vəziyyətə düşübsən? Yox, yox, yox. Burada eləyin də, burada eləyin. Burada eləyin. Burada eləyin. Burada eləyin. Siz ona niyə əl qol atırdınız? Siz niyə əl qol atırsınız ona, vətəndaşa? Sizə o səlahiyyət tapşırılıb mı? Verilir mi? Bırak gələm... nazirinin yanına gedin. Nazir nə üçündür? Nəyə xidmət eləyir burada? Kütlə çoxdur. 10 da hamısı xəstəxanadan bu dəqiqə narazı. Yoxdur. Respublikanski ləncara, respublikanski ləncara. Nə qədər ola bu? Burada. Belə şey ola. Nədir, sakitlər. Bəs sakit, durun. Bunda qan boğazında problemləri var. Qan boğazından gəlir. Nəsə belə bir şey var da bunda. Heç nə istəyə bilər. Ona gəlmə demək ki, da borusu. Kimsə də istəyə bilər. Cavab versin mənə. Getməyəcəm burdan. Gecə də olsa yatacağım. Nəyə gülərsən? Nəyə gülərsən? Bax nəyə! Bax, bax, nazirəsən gülürlər, bax, gülürlər. Görürsünüz mü? Hal-hazırda gülürlər. Vətəndaşın bu halına, bu vəziyyətə. Kimsə gəlsin burda. Kimsə gəlsin burda.